Tofiq bəy, bugünkü seçkilərlə bağlı fikirlərinizi alardıq. Seçki sizin fikrinizə necə keçirildi? Ədalətli oldu mu, yoxsa istədiyiniz kimi razı qala bildinizmi? Tamamilə şəffaf, ədalətli, heç bir pozuntu yoxdur. Qurultay nümayəndələrinin səsinə, mövqeyinə hörmət edirəm. Bəli, açıq-aşkar bir seçki keçirildi, amma nəzarət elədi. Sayım mərhələsində canlı yayın var idi. Yəni, orada şübhə doğuracaq bir məqam yox idi. Təbii ki, qurultayın iradəsi ortada göründü. Bundan sonra fəaliyyətiniz necə olacaq? Həmişəki kimi Suat Partiyasında, indi baxaq, sonrakı seçkili qurumlarda necə fərqli olacaq. Hər halda məclisə namizədliyimi vermişəm. Onun nəticələri təxminən bir həftədən sonra bəlli olacaq. Belə əvvəlki kimi davam etdirəcəm. Tofiq bəy, biz yayım getdikcə və nəticələr açıqlandıqca belə şərhlər yazılırdı ki, Tofiq bəyin başqan seçilməməsi ilə müsabət çox şey itirdi. Siz necə düşünürsünüz? Yox, orada belə bir məntiq var. Yəni, mən namizədliyimi irəli sürürəmcə, düşünürəm ki, partiya bununla daha çox şey qazanar. Seçilməmişəmsə, o deməkdir ki, mənim düşündüklərim həyata keçməyəcək. Amma o demək deyil ki, yəni, müsavatın rəhbəri başqa şəxsə də müsavat heç nə edə bilməyəcək. Yəni, hamımız bir komandayıq, bir yerdəyik. Mən sadəcə o müsavatın daha da öndə olmasın, daha da yüksəkdə olması üçün çalışırdım. Düşünürəm ki, müsavatın bu yerdə olması onun potensialına uyğun deyil. Amma hər halda mənə gəlir ki, burada deyilən tənqidlərdən də nəticə çıxarılacaq və müsavat daha effektli, daha ardıcıl, daha sistemli fəaliyyət göstərəcək. Təşəkkür edirəm. Buyurun bəy.